Heydər Əliyev Mərkəzinin parkında Oxu Günü adlı tədbir təşkil olunub. Tədbirdə paytaxtın 40-dan çox ümumi təhsil məktəbinin şagirdləri maraqlı təqdimatlarla çıxış ediblər. Kitab insanı xəyalların qanadında gələcəyə aparan, duyğularına hakim kəsilən, ona sevməyi, yaşamağı öyrədən dəyərli mənbədir. Gərək onunla dost olmağa bacarasan. Müasir oxucunun rəğbətini qazanmaq, onun daim yenilənən arzu istəklərini qarşılamaq, ruhunu oxşamaq o qədər də asan deyil. Məktəblərin gənc nəslin kitaba marağının artırılması, onlarda mütaliə vərdişinin gücləndirilməsi baxımından keçirilən tədbirlər mühüm əhəmiyyət kəsb edir. Bu fikirlər Heydər Əliyev Mərkəzinin parkında təşkil olunan Oxu Günü adlı tədbirdə səsləndirildi. Natiqlərin fikrincə, müasir texnologiyaların inkişaf etdiyi dövrümüzdə də kitab əsas bilik mənbəyi və elmin açarıdır. Heydər Əliyev Mərkəzinin Təhsil və Mədəniyyət Nazirliklərinin və Milli Elmlər Akademiyasının təşkilatçılığı ilə keçirilən Oxu Gününü məktəblilər və müəllimlər rəğbətlə qarşıladılar. Oxu gününə həsr olmuş bu tədbirlər çox vaxtında aktual bir tədbirdir. Bu, bizdə uşaqlarda bir addım, mütaliəyə qarşı bir addım irəli addımdır. Bu, kitaba olan həvəsin artırılmasıdır. Çünki kitab, biz bilirik ki, biliyə, sonra elmə bir qapıdır. Mütaliəsiz yəqin ki biz həyatda heç bir şeyə nail ola bilmərik. Tədbir çərçivəsində bədii elmi kitabların sərgisi də təşkil olundu. 30 ədək nəşriyyat və kitabxana sərgi yarmarkada kitablarını nümayiş etdirdilər. İştirakçılar müxtəlif nəşrləri həm ödənişsiz, həm də güzəşli qiymətlərlə əldə etdilər. Mən kitabları, bədii əsərləri oxumağı çox xoşlayıram. Ən sevdiyim kitab Frankenstein'dir. Ən çox mən aksiyon olan kitabları daha çox xoşlayıram. Qardaşımla ikimiz də bəyə kitabları daha çox xoşlayırıq. Yaşıdlarıma mən deyirəm ki, tövsiyə edirəm ki, kitab oxumaq çox yaxşıdır. Oxuyun, savadınız yüksəlsin. Nağılları xoşlayıram, romanları vəsələ. Gəlin birgə oxuyaq şüarı altında keçirilən tədbirdə paytaxtın 40-dan çox ümumi təhsil məktəb və lisey şagirdləri, məktəbdən kənar təhsil müəssisələrində məşğul olan uşaqlar maraqlı təqdimatlarla çıxış etdilər. Məktəblərin iştirakı ilə ayrı-ayrı əsərlərin müzakirələri və bədii əsərlər əsasında hazırlanan səhnəciklər maraqla qarşılandı. Tədbir çərçivəsində bilik yarışı da keçirildi. Fləşmob və digər təqdimatlar oldu. Pərvanə İmanova, Elçin Tağıyev, xəbərlər.